Deməli xanımlar, belə bir krem göstərmək istəyirəm. Çox yay fəslinə uyğun olan bir kremdir. Tərkibi 99% aloe və moçevinadır. Deməli bu nə edir? Dərini super nəmləndirir də və bərpa edir. Çox qəşəng yay fəslinə uyğun olan bir kremdir. Yay fəslində dərimiz quruluq hissləri olur. Çünki tərlədikcə bədənimizdən su gedir, üz dərimizdən də eləcə və dərinin nəmləndirməyə ehtiyacı olur. Deməli bu kremi çox məsləhət görərəm. Belə yaxından tuturam. Hətta tərkibini istəyərdim ki, bu kodu tərkibini də belə yaxından tuturam ki, yəni dayandırıb videonu oxuya bilərsiniz. Çox möhtəşəm kremdir. İkisi birindədir. Dərini dərindən nəmləndirir və bərpa edir. Onu da demək istəyirəm ki, dəridə mimik qırışlar varsa, onları da aradan götürür. Mütləq yay fəslində bunu alın və sınayın.